İlk olarak açıklamalar Moskvadan geldiği için ben çok istedim ki Anar Bey ile başlayaq Moskvadaki bu açıklamalarla bağlı. Anar Bey, sizin aslında bu gözlentileri müzakir etmiştik. Qeyd etdiniz ki, daha çok daxile fokuslanan bir mesajlar ve vədlər kimi yaxınlaşa bilərik. Bugünkü açıklamaların məğzinə baxdıqda da onu nəzərdən müşahidə etdik deyə bilərik. Necə fikirləşirsiniz? Bu açıklamalar daha doğrusu Rusiya tərəfində, Moskvada, Rusiya mediasında necə işıqlandırıldı? Doğrudan da mı bir təhdid var idi, yoxsa sadəcə olaraq ictimaiyyəti sakinləşdirən bir açıqlamalar idi? Deməli, Rusiya mətbuatı deyəndə, biləsiniz ki, Rusiya mətbuatı modelinə görə avtoritar bir modellə idarə olunan mətbuatdır və burada Vladimir Putinin çıxışları ilə bağlı fərqli mövqelərin işıqlandırılması, fərqli mövqelərə müraciət məsələsində problem var. Ona görə Vladimir Putinin çıxışı ilə bağlı biz Rusiya mətbuatında daha çox təbliğatı müşahidə edirik. Nəinki təhlili. Ona görə məncə Rusiya mətbuatının deməli Vladimir Putinin çıxışı ilə bağlı fikirlərini göstərici kimi qəbul etməsək daha düzgün olar. Ancaq mən əvvəl demişdim siz də bu tədbirdən, bu hadisə baş verməzdən öncə ki, bu çıxışda daha çox mücərrətliyə varacaq Vladimir Putin. Daha çox Donbasda soyqırımın qarşısını almaqla bağlı fikrini bildirəcək, daha çox bütün dünya qərbin ona qarşı vuruşmasıyla bağlı öz fikirlərini bildirəcək. Yəni burada konkret faktdan söhbət getməyəcək. Və belə də oldu. Sadəcə bizim belə bir gözlənti var idi ki, Vladimir Putin hər halda fevralın 24-də xüsusi hərbi əməliyyat hüquqi anlayışı öz deməli, müddətini bitirmiş olur. Bilirsiniz, bir ildən, əgər bir il ərzində xüsusi hərbi əməliyyat bitməlidir, yəni qanundan, və xüsusi hərbi əməliyyat bitirsə, onun forması dəyişdirilməlidir. Bu kontr terror əməliyyatı olacaq və yaxud da ki, müharibə olacaq. Qanun deməli, ona dəlalət edir ki, fevralın 24-də bu formula dəyişməlidir. Ancaq Vladimir Putin bu formulanın dəyişməyi ilə bağlı hər hansı bir proqnoz vermədi. O ki, qaldı Vladimir Putin ümumi çıxışına, ümumi çıxışda köhnə ittihamlar oldu, köhnə hədələr oldu və bu hədələrin deməli, psixoloji əməliyyat olması və yaxud da informasiya əməliyyatı olması bir müzakirə obyektidir. Mən siz bugün çıxışınızda bildirdiniz ki, nüvə məsələsini, mən düşünmürəm ki, Vladimir Putin indiki dönemdə o nüvə silahından, strateji silahdan istifadə edə bilər. Ona görə ki, ona qədər hələ Rusiyanın bu böhrana xərcləyəsi digər resursları var.